Sağlamlıqla bağlı yüzlərlə sualımız var. Bütün suallara 31 illik iş təcrübəsi olan həkim, Johns Hopkins Universitetinin təlimçisi, terapevt Aqil Axundov cavab verəcək. Uşaq üçün normal otaq temperaturu neçə dərəcədir? Uşaqlar üçün, birinci növbədə yeni doğulmuşlar üçün, yəni 1-12 ay müddəti ərzində, əgər bu nəzərdə tutulurdusa, uşaqlar üçün otaq temperaturu 18-20 dərəcə arasında olmalıdır. Əlbəttə ki, bu bizim üçün bir qədər soyuqdur, amma onların, bəbələrimizin, belə demək mümkünsə, temperatur idarəsi mərkəzə hələ tam işə başlamadığı üçün onları çox isti otaqda saxlayanda, onları çox bələyəndə, bükəndə və digər kimi məqamlar baş verdikdə onların bədən temperaturu arta bilər. Təsəvvür eləyin ki, uşağı aparırsınız həkimə, həkim uşağın temperaturunu ölçməmişdən öncə uşağı tam bələyindən azad eləyir, praktik olaraq anadan gəlmə lüt vəziyyətinə salır və ondan sonra üstündən də bir 5 dəqiqə gözlüyür keçsin və ondan sonra onun qızdırmasını ölçür. Çünki uşaqların bədən hərarəti, ətraf mühitin hərarəti ilə bilavasitə əlaqədardır. Ona görə çalışın uşaqlarınızı evdə olan zaman bizim üçün nisbətən sərin olan otaqda saxlayasınız. Bir daha təkrar edirəm, 18-20 dərəcə olmalıdır. Onların komfortunun hərarəti budur. Uşaqlarınıza düzgün qulluq edin.